Salam değerli Titanium bu YouTube kanalının izleyicileri, her birini salamlayıram ve növbəti satışa çıxarılan villamız haqqında sizlere məlumat vermek istəyirəm. Villanın yerleştiği ərazi Türkan qəsəbəsindədir. Türkan çimərliyindən 100-120 metr məsafədə yerleşir. 6 sot torpa sahəsi var. Torpa sahəsinin içində inşa edilmiş villa 2 mərtəbəlidir. 4 otaqdan ibarətdir. 2 sanitar qovşaq bir mətbəxtdən ibarətdir. Həyətində ayrıca olaraq qaraj inşa edilmişdir. Bütün infrastruktur deməli kommunikasiya hər biri deməli yüksək səviyyədə inkişaf etmişdir. Belə ki yaxınlıqda olan avtobus dayanacaqları, şəhərə gedən marşrutlar fəaliyyət göstərir və mağazalar ticarət obyektləri fəaliyyət göstərir. Sənədlər tam olaraq qaydasındadır. Villa tam olarak satışa hazırdır. Siz videonu göreceksiniz ve elbette yaranan suallar hakkında bizlere müracaat edip ve lazımı məlumatı alabileceksiniz. Her birinizde uğurlar arzulayıram.